Nəhayət ki, neçə günlərdə ATV telekanalının efirində anonsu gedən böyük səhnə musiqi yarışmasının sonuncu Bakı kastingi keçirildi. Həftə ərzində Gəncə, Lənkəran və Şəki şəhərlərində təşkil edilən seçim turlarından sonra paytaxtdan olan yarışçılar da müəyyən edildi. Düşünürəm ki, pis alınmadı, ancaq mən belə fikirləşirəm ki, əsas ministər heyətinin qərarıdır və ümid edirəm ki, onlar da bəyəniblər. Təşkil edilən layihənin məqsədi ölkənin ən istedadlı vokal ifaçılarını tapmaq və onlara unikal bir imkan, Avropanın və dünyanın ən yaxşı şov-biznes mütəxəssisləri ilə işləmək, bütün mərhələlərdən keçərək beynəlxalq ulduzlardan ibarət müziklər heyəti qarşısına çıxış etmək imkanı verməkdir. Bu müsabiqə ümumiyyətcə Azərbaycan şov-biznesində mən belə deyərdim ki, ilk belə səviyyəli, ilk belə bu miqyaslı bir müsabiqədir. Çünki mən elə fikirləşirəm ki, bu müsabiqə Azərbaycan şov biznesinə, Azərbaycan şov biznesində analoguna rast gəlməyən bir layihədir. Butapalasda keçirilən kastingdə iştirak etmək üçün 500-ə yaxın gənc qeydiyyatdan keçir. Onların yalnız müəyyən hissəsi və bölgələrdən gələn iştirakçılar super kastingdə iştirak edəcək. Nəticədə final mərhələsinə qatılacaq gənclər müəyyənləşəcək. Mən çox şadam ki, Azərbaycanda belə bir proyekt yaranıb. Çox yüksək səviyyədədir. Yarışmanın əsas özəlliyi qaliblərə mükafat kimi ən böyük dünya səhnələrində çıxış və konsert proqramları təqdim etmək imkanı yaratmasıdır. Yanvar ayında efirə çıxacaq layihənin çəkilişlərinin ölkəmizdə və Ukraynada aparılacağı planlaşdırılır.